Rusiya sülh məramları Qarabağda zirehli texnika ilə təlim keçib. Azərbaycanın Qarabağ bölgəsinə yerləşdirilən Rusiya sülh məramları Xankəndi şəhərindəki poligonda ZTR 82 ştatlı texnikadan plana uyğun atəş açılması təlimi keçirib. Məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Təlim zamanı zirehli texnikanın ekipaj üzvləri, nəzəri və praktik tapşırıqları icra ediblər. Manevrə 200 Rusiyalı hərbçi qatılıb. Qeyd edək ki, noyabrın 10-da Rusiya Federasiyası Prezidenti, Azərbaycan Respublikası Prezidenti və Ermənistanın baş nazirinin imzaladığı üç tərəfli müqaviləyə uyğun olaraq bölgədə sülhün qorunmasına nəzarəti Rusiya sülh məramları təmin etməlidir.